Değerli dostlar, o nota var. Notanı ben görmüşüm, farsçası da var. O ne deysen, adı nedir, kayarında kalır. Hoş kədəmdir, ne deyarı bilmirəm, nəsi bir adı da var. Hoş məramdır, hoş niyyətdir, bədi niyyətdir, zeş niyyətdir. Bu adamın imzası altındadır. Murdad ayının 5-i 1392-05-10. 10 gün bundan qabaq demək belə də günəşliyinə, hicri günəşliyinə adamın da imzası altındadır. Bu cənabın burada oturanın. İmzası altındadır. Və Azərbaycanda olan rəsmi orqanların hamısına göndərilibdir. Səfirin öz adı ilə göndərilib. Mən onu da oxumuşam amma ona görə ki, dövlət sənədidir. Mən də Azərbaycan vətəndaşı deyirəm. Dövlət sənədini götürüb demək əldə edib deyə bilmirəm ki, heç o məmur da ona razı olmaz. Ancaq oxumuşam, partçasında oxumuşam. Orada bir iki dənə məqam var. Bir, səfir başlanğıcda yazır, aranızda olan müqavilələrə əsasən, razılaşmalara əsasən bu DAK niyə ki, bu cür tədbir qoyur və istəyib piçet də qoyar hələ DAK. Və nə oldu? Bu müqavilələrə kim yazır beləncə müqavilələr? Bu Tehran rejiminin bu bərbad vəziyyətində ki, Azərbaycanın quzeyində demokratik yolundan fəaliyyət göstərən təşkilatların və insanların qarşısı alınacaq. Ya bu adamlar başa düşmürlər, bu bölgələrdə demək ki, topların səsini eşitmirlər. Misirdən tutmuş, İraqdan tutmuş, Suriyadan tutmuş. Tehran rejimi çalışır ki, Hacı Hüseyni özündən uzaq saxlayır. Ancaq belə olacaq ki, bu ermənilər də burada Türk olmasa, Azərbaycan olmasa yenidən sünnət edəcəklər bunlar. Gəlir böylə, bu dalga dəhşətli şəkildə gəlir. Ümmət millət davasıdır. Bunu da hamı bilir. Kimsə kimsədən yandaşlıq eləyir. Bu Türkdən kim qorxursa, dünənə kimin deyirdi, basın kəsin Amerikalılar, tutun. Böyük Talibanla oturur, böyük Sələfi ilə oturur. Ancaq demək ki, kim dəstək verir, nəyə görə, bu hansı metodu ortaya salıblar və bu Türkü də sakin saxlamaq istəyirlər. Azərbaycan demək olar ki, bugün Azərbaycan Cumhuriyyəti dövləti bu bölgədə təhcə deyə bilərik ki, sekularizmin, laikliyin və modernitənin bir türlü təmsilçisidir. Bu da Azərbaycan Türkünün hesabınadır, bu da Güneyin hesabınadır. Baxın görün Suriyədə, nə oldu? Orada çıxmışdılar, halay çəkildilər, çadranları açıb, leçəkləri atıb ondan, demək ki, şəkillərini fırladırdılar. Bir gündə sələflər hamısını vırdı, əlini əsr vırdı, o da qovalar təbdi burada Məsud Barzanının yanına. Kürt bunun qarşısında dayana bilməyəcək. Ayrı dava gedir burada, ümumiyyət millət davası gedir. Bunun da qarantisi, o İmralıda yatan cinayətkar deyir ki, filan, nə deyirsiniz, qurumdur, nə toplumdur, xeyr. Bunun qarantisi Türk ola biləcək. Ərəb də durub o millət davası yaparır. Tehran rejimi ona görə ki, gələcək üçün, demək ki, dünən gecə Amerika televiziyondan, rəsmi televiziyondan veriliş edirdi. Deyir ki, İran adlanan yerdə Azərbaycanlılar, qardaş, mən deyir özüm Azərbaycanlıyam, ancaq İranlıyam. Orada Azərbaycanın istiqlalını istəyən potensiyel var, güc var, bunu inkar etməyəlim. Bunu Amerika televiziyonu yazayım, mən yaymıram. Və bunlar bu günləri dururlar, bunu otanı verirlər və bu dəfə də yaxçı çıraqları söndürüb gəlirlər. Hər dəfə haiküyə salırdılar. Bu dəfə götürüb verirlər və sonradan deyirlər, yox biz verməmişik. Veribsən notanı. Veribsən, onu da deysən bir dənə jurnalistə bir dənə Quran verək, yollayaq qapıla deyək bu Quran almış. Sizin əlacı olur da, ondan sonra başqa yaxşı, onlar çıxardarlar biri də, bir dənə yarım müsəlman tapılar bu məmləkətdə, çıxardar bura, deyək, bu da, bu da hanım. O müqavilələr nədir? Orada birinci səfirdə yazıb, aramızda qəbul olunmuş müqavilələrə əsasən. Ona görə də bu dəfə çırağı söndürüb gəlirlər ki, verirlər Daxili İşlər Nazirliyinə, bir sənədi, sənədlər hazırlayın və sabah qoyaq ki, bu DAK-ın da misal üçün fəaliyyəti. Ya, demək ki, birinci mən İranlı deyirəm. Mən bunu hələ 88-ci ildə, mən İran adlanan yerdən qaçanda keçmiş Sovet İttifaqına, bugünkü Azərbaycana, Udasti ilə, Nəliyyəsi ilə qaçmışam. İran pasportu heç vaxt almamışam. Birləşmiş Millətlər Təşkilatına da rəsmi sənə gedib, rəsmi sənə danışam, mən İranlı deyirəm. Bakın, ikinci qurultayda təşrifiz də var idi, orada da məsələn ki, mən İranlı deyirəm, mən Azərbaycanlıyam. İranlı deyirəm. Əgər DAK-dan söhbət gedirsə, DAK-ın fəaliyyəti dünyadadır, xaricdə fəaliyyət görür. Burada da demokratik yolla. Biz də çıxıb deyirik ki, ey cəmaət, ey millətimiz, Güneydə hərəkat var, gəlin bu rejimə inanmayın. Qardaş, rejimə inandın, Səttarxanla Bağırxan məşrutə hərəkatı getdi parlamentariyasına. Rejimə inandın, Muxbiri Sərdəniyə inandın, xiyabanını verdin. Tehrana inandı, bir şeyler demişken dedi Tehrana inandı Qavama, o hərəkat getdi. İnandın Tehrana, mallanı da öldürdü, öz mollanı da öldürdülər şəriət mədari. Bu dəfə də səni yolladılar, biz deyirik inanın. O da çıxdı İsrağa gün, Daxili İşlər Nazirliyinin təhdil təslimində nazirlərdir, orada dedi Ruhani. Dedi, bura bir dənə küllü bir müzayiqa deyil, millətlər də var, yerli adamlardan da işə götürəcək. Bu,
Daha sıçan doğdu. Ona göre de biz milletimize deyirik, inanmayın, demokratik olun. Ama Azerbaycan Cumhuriyeti'ne triyek hardan gelir, heroin hardan gelir, bu transit üstü Tehran rejim. Casusları kim tutur? Azerbaycan da öyle tutur. Zindanlar dolu, her yeri yoktur. Ayrı ayrı eybecer emelleri bura kim getirir? Tehran. Sabah da buradaki o sələbilər, o vahabılar, o ne bilmek çeşidini dalı kalmış tanaklar, köklerinde kütabacıya indiren hazır. Faaliyetini de gösterir. Dağ yığır bir yere yığılandı, öyle cənab jurnalistler gelirler. Gelir 50 nəfər. Ama filan yere yığılırlar cümle günü 3000 nəfər. Gedin kapağını alın da. Daka ne yiyeceğiz? Mənə sənə düzelteceksiniz. Ben anlayasın vaxtıyla burada 3 ildə fəhləlik eləmişəm. Ağır sıratda, nə bilim, işimiz zavodunda, ya ikinci sahəsində. Sonra da bu bayrağı həmişə kaldırmışam. Mənə nə sənə düzelteceksin? Veya bu Daka veya bu Sabir Rüstəm Xanlıya. Niyə bunu gizdin bu işi görürsün? Sonra mətbuata deyirsiniz yalandı. Yalandır. Mən bu sənədi oxumuşam. Yaparsınlar buna göre beni mahkemeye. Ben de diyerek ki onda asılıyet diyerim hardadır. Kimin elinde diyor senetler. Özden resmi, resmi senetleşir. Resmi dövlet senedi kimin ister. Qeydiyyatdan keçir nümrəsi var. Her senedi yazılıb bir Azerbaycan Türkçesine tercüme olunubdi. Üstüne de resmi tapşırıqlar tapşırıbdi. Ve dolayısıyla da dakı da alttan atan daraşırlar. Dakın demek ki işçilerin zanmaşı gelici. Dakın işçilere götürüp zeng açır. Palkovnik. Palkovnik içi adam da bir ülkede bir daxil işler nazirinin. Zeng açır ki adresini ver. Gelip senetleri götür. Yani bize durun kan götürür götürür. Ay valla bu Azerbaycan devletinin pulu ile alır. Bu Sabir Bey, Ecdet Ağızadının şahsi pulu ile alır bu kampı götürürler. Gelip bunu götüreceksen. Ona göre de bu meseleler ki bu defa bunlar gizlin gelirler, birinci değiller. Birinci, biz Azerbaycan devletinin resmi organlarından karşı karşıya koyuyorlar. Ne bizim onlardan bir alacağımız var, ne vereceğimiz var. Milli bir borcumuz var milletimize, onu gördük devletçiliğimizi, devletimizi destekleyelim. Başka hiç. Hakkı da diyecek. Biz Türk'üz. Dava Türk davasıdır. Güneyde de kalın Türk davası gelir. Ama biz de borcumuz budur. Top tüven yatmayacak ki. Durup verir ey milletimiz inanmıyor. Mene geldiyse veya Daka geldiyse. Benim ne işim var? Burada yeni jurnalistler var. Bu günler benim üst saytımda birisinde 60 bin nefer adam gelir. Saboneler 120 bin nefer. Ama söhbət bundadır ki, Azerbaycan Cumhuriyeti devleti bu işe karışmamalıdır. Buna senetleri çıkar. Milletimizin bu mücadele, bu memleketin istiqlali, bu iki memur da yine alınmıyor. Bu millet buradan mücadele veribdir bura. Bu devlet buradan ona göre bərpa olubdur. Yoxsa gizliyizə kimsə gedir müqavilə bağlayır və bizi gətirib bir vəziyyətə salırlar ki, biz duraq deyək ki, bu müqavilələri açın. Kiminlə bağlayır? Əhməd Nəcadla da müqavilə bağlayır ki, özləri onun üzünə tükürürlər, əlan qutarandan sonra bu adam prezidentliyini, prezidentliyi qutarandan sonra keçmiş prezidentini abırdan aparıb saraylarda oturarlar. Bu adam sıçan kimi qaçıb gizlənibildi. Gündə də deyirlər məhkəməyə çəkəcək. Adam o adamla müqavilə bağlayar. Adam terroristləri bu məmləkətə gətirər, hər birinin əlindən və yaxud mən bir cümlə ilə qutarım. Seyid Həsən Ruhani çoxları ümid edirlər. Bu türkünlə başının altını yastıq qoymaq istəyirlər. Seyid Həsən Ruhani gəldi ki, yəni istəyirlər özlərini bitirib qutara. Batı dünyasında özünü anlanmışlığa vurur. Yalan deyil. Batılılar bilirlər onlar nə əməllərə sahibdirlər. Heç şey dəyişilməyəcək. Batılıların başqa niyyəti var. Amma Azərbaycan niyə? Niyə anlanmaq üçün? Adam gəlib dövlətini təqdim edir. İki dənə cümlədə deyirəm. Adamın ədliyyə naziri, ədliyyə nazirinin başında duran adam Babək bəy də bilirlər. Adam on milyarcə adamı öldürüb neçə gün içində 3 dənə qazı təyin edib Xomeyni, gedin bu adamlardan sorusun 3 sual. Namaz qılırsan, müsəlmansan, bu rejimə inanır 3 dənə sual. Birinə yox deyəndə 67-ci ilə günəş ilinə. Həmin adamla 2 nəfər ondan sonra biri də demək ki rəisidir, sonra bu adamıdır, bir başqa işrağı. İndiki ədliyyə naziri on minlərcə adamı bunlar asıblar padmallarda, turbalarda. Sonra bu adam olub, demək ki, Tərkəz Nazirliyin Mavri Rəfsəncanı dönəmində. Bu adam eyni zamanda xarici, demək ki, bu təmsilçisi olub, xaricdəki adamları doğrayıblar, daxildəki jurnalistləri, zadı siyasətçiləri evində doğrayıblar. Hanımın demək ki, Furuhərin döşürü kəsiblər. Bu adamın gətirib eləyib, ədliyyə naziri deyib, bu adamın əli təmizdir. Adamı qoyub ki, müdafiə naziri. Adam Livanda, İraqda, İran adlərən yerində, adam qılmayıb, qırıb bu adam. Sənin deyişi, özləri deymişlər, sağlı kirli kus, əzbaharək beynaz. Sənin yaxşı ilin yazılığından bəllidir. Bu, bunun dövlətidir, bu Türkiyə nə verəsə, özlü antidükkü adamdır. Biz də deyirik ki, məmləkətimizdə də ayıq olun. Bunlarla əl boş qaba soxmaq, bunlarla gizli müqavilə imzalamaq. Dax yoxdur, demək ki, günə kimi dax olmasına bu millət var, olacaq da. Amma bu işi başlamaq, sabah gətirib bizi bir yerdə qoymayın ki, dar yerə sıxışdırmayın. Biz sabah durup demek ki, Azerbaycan bayrağını endiren, Azerbaycan səfirinin karşısında bunu əsla aprırlar biz eləməliyik. Bu dövləti bərpa edənlər bizlərik, bu millətdir, biz de onun birisiyik. Ama bu işleri görmek, axır üzrə çıxacaq, ayın ay ışığına çıxır və bu zatda 100% deyirlər. 100% plus 100%.
bu nota var. Ancaq bu qəşəng yaxşı, bir dəfə yaxşı mühəndislik eləyirlər. Yani İran planı yerdə mühəndislik deyirlər, seçkilər eləyirlər. Yaxşı belə hesab-kitabla hərəkət eləyirlər. Deyərlər ki, İranı istəyirlər, Seyid Əliyə əli ilə tutarlar. Buyuruz. Onda asıl olaraq söz gedirəcəklər. Bir sətir, birinci sətirdə deyir ki, aramızda olan səfir yazıb. Eyni isim deyirlər. Deyir ki, partiza yazıb. Bizim aramızda olan müqavilələrə əsasən bu işlərin qabağı alınmalı idi. Alınmayıb, günə qarşı tədbir qoyub, bax istəyir, fikir keçir də, yəni o zindanlaşılarla ilgili. Yəni onun qabağını alır. Özlə deyir ki, bəli, götürdüyün də deyirəm. Yazıb ki, Gündəm qəzetində götürməyəcək, Gündəm qəzetində götürmürsən. Hər yanda bir tədbir olur, bizlərdən, buradakılardan da adamlarını göndərirsiniz. Onda deməli, baxın, İran əleyhinə tədbirlər keçirməməsi ilə bağlı, hükümətin qanuna razılığı var. Yolub bəy, məsələ nədir? Bu hərəkət çünki demokratikdir. Daxildə də soydaşlarımız sinəsi açıq gedirlər, deyirlər ki, biz üz gəlmişik, yazdıraq təşkilatımızı. Bunlar görürlər ki, heç türlü bu türk terorizmə gedən deyil. Gecə mən 3 dənə professoru gördüm, bir də xarici bu Amerikanın o zahir verilişi vardı, adı nədir? Oho, gör, geniş bir zatda yayın. O professor oturub nə deyirlər? Deyirlər ki, yaxşı, əgər biz bunlara dil versək, ana dilimizin adı gəlir. Ona görə Bangladeşdə əvvəl dili istədilər, sonra müstəqil oldular. Filan yerdə əvvəl dil istədilər, sonra müstəqillik istədilər. Və millətlər müstəqillik istəyənə sən qarşısına alacaqsan. Yəni açıqcasına bunları deyirlər. Buna görə də bu Tehran rejiminin qorxusu burdadır. Naxodika gəlsin, terrorist gəlsin, gözü erməni ilə qardaşlıq eləyək. Bunların hamısı söhbət budur, Azərbaycanda türklükdən danışın, danışılmasın. Yəni bu güneydə bu türk oyanmasın, bu türk türk formalaşmasın. Onlar ilə vaxtaq sayın Azərbaycan prezidentini hər türlü abırsız eləyirlər. İstəyirlərsə, mənə desə istəsinlər bir yerdən, gətirib o fars qazetlərini, rəsmi sadə fars dilində ağızlarına gələn deyirlər, narahat olma. Çox vaxtda biz güneydəki türkün, külli cümhuriyyəti dövləti müdafiə eləyənlər, onlar ondan öncə çıxıb prezidenti təhqir eləyirlər, biz çıxıb elə prezidenti də müdafiə eləmişik. Onlar Azərbaycan bayrağını Astarada cıranda, səfiri tapdalayanda yenə də biz çıxmışıq burada. Həm dövləti, həm səfiri, həm prezidenti müdafiə eləmişik. Adımızı da qoyublar ki, bura iqtidar təşkilatıdır. Xeyr, biz dövlətin simvollarını deməkçi dəstəkləyirik. İstər bugünkü iqtidarlar, istər ki sabahçı müxalifət, bugünkü müxalifətlər, hamısı bir türlü, özəlliklə Azərbaycanda, axır bu Məhəmməd Əmin bəy Rəsulzadəyə və Əbülfəz bəyə qulaq asacaqlar. Yəni türkün Sağrı bəyə söylədilər, bu türkün talihi, burada əgər bir iqtidarlar, bir müxalifətlər vardırsa, dövlətlər varsa, bu millət var ona görə. Əgər bu millət haqqına yetişməsə, Sağrı bəyə söylədi, indi yavaş-yavaş düşünürlər, bilirlər ki, nə gedir burada. Güc millətdədir, bunu hamı deyir. Məhəmməd Əmin bəyə də deyibdi, Mustafa Kemal Atatürk də deyibdi, hamı deyir. Güc bu millətdədir. İndi bu türkün başından vırırlar, sağ olsun güneydəkilər. Türk deyib ayağa durublar. Farsın da qorxusu yondandır, o dövlətin də qorxusu yondandır. Bak, türk deyib bu bölgədə də yenə deyirəm, altını çızıram. Modernitənin, sekularizmin, laikliyin qarantisi türk millətidir. Bunu da bu gətirəcək. Ay türk çıxacaq, kürdü bir gündə silərlər necə ki, dünənləri Suriyədən sildilər. Ona görə də bu məsələ davam edir. Vaxtıyla bizim soydaşlarımızdan bəziləri xam olaraq bilməyərək çox hələ su gəlmədən, sel gəlmədən çaydan atıb soyunurdular, çay gəlmədən. Parlama yaradırdılar, nəmələrdən sürgündə dövlət. Amma indi bugün Azərbaycanın güneyində güclü bir hərəkat var. Nişan, o nişan ki, bunun zindanlarda demək həbsə alınmış, əsarətə alınmış, 50 illərlə zindan almış, demək ki, mücadilə verən, mübarizə aparan milli türkləri var. Zindandan xəbər göndərirlər ki, açın oxuyun ki, mən türk kimi bu mücadilə. 8 ildir, mətin bura 8 il zindan verirlər, 5 ildir oradadır. Mən türk kimi bu mücadiləni, türk kimi azadlıq sevər, türk kimi bu mücadiləni yürüdürəm mən. Ona görə də bu məsələnin vaxtı gəlib yetişəndə, bu xaric daxil, niyə deyirlər ki, DAK'ın fəaliyyəti Azərbaycanın quzeyində güclənməsin? DAK nə edəcək? DAK fikri toplayıb, ora göndərəcək, deyəcək, qorxma, o fikri ziyayılır və o fikirləri alıb koordine edəcək. Ona görə də bu daxil xaric orqanik münasibətlər yarandıqca bu virtual dünyada ki, bu məsələ genişlənir. Onda demək ki, o parlamentlar, o şuralar yaranacaq. Bunlar da hamısı ondan gedir ki, inanır ki, Tapdıq bəy. Bu işin içində olduğuna görə deyirəm. Bəlkə mən təəssüf türklərdən biriyəm ki, dünyaya çox yerlər. Bu İsveç pasportunun mərhəmətinə görə 169 ölkəyə vizasız gedə bilirəm. Gedib gördüklərimə görə o qədər baskı artıqdır ki, o qədər baskı artıqdır. Özəlliklə bu DAK'ın özünə adam baxanda inanmır. Yəni biz əgər DAK'ıqsa, biz baxırıq, deyək olacaq. Bizim öz üçümüzdə ki, bir xəbər yox, bir fikirdir, söyləyir. Amma baskını görəndə deyirsən, bunlara nə olubdur? Bunlar nəyə hay-küyəkçilərdir görəsinə? Yəni, bura baxın, dağıtıq bəy. Adam durub nota verir. Bu notanı mən oxumuşam. Səfirin imzası altında. Axı sən müsəlmansan, niyə inkar edirsən? İmzan altındadır bunun.
Yazın da parçasını mən oxumuşam, bu tarixlərdə veribsən. Hamının da əlimdə var. Durub dinənləri apıya, deyir ki, mən verməmişim. Sən yazıbsan da, Allahın varsa duraqdan hamınızda vermem, verirsən. Və deysən, bu haykün nəyə görədir? Bunlar özlərindən qorxurlar. Ona görə də sıra tapdıq bəy, mənim fikrimcə, istər zamanı gələndə, bu bölgədəki bu qiyamət ki gedir, o parlamanlar, o demək ki, birliklər yaranacaq. Əlbəttə burada səliqə məsələsi var, soydaşlarımız bəlkə 10 ildən qalaq belə fikirlidirlər ki, sabahları Azərbaycan ilə bir gündə müstəqil olacaq, hamı prezident olacaq. Vaxtilə Azərbaycan da burada yeni müstəqil olanda hamı istəyir prezident olaq. Nə olsun? Azərbaycan müstəqil olsun. Bax, mən gəlir imza verim ki, hər kəs prezident olsun, hər kəs lider, o önlər. Dava o dava deyil. Dağışdan sürü sualınız sədaqətləndir. Amma Tehran rejimi də götürür, yazır ki, Cüneylilərin dördü bir-birinə rast gəlmirlər. Allahsızlar. Əgər Nəccar vaxtilə çıxıb deyirdi ki, bu Cüney Milli Hərəkatına o qədər adam yeritmişik ki, adamı tuba varırsan həbsə, arvadını isarətə götürürsən, özünə də deysən getməlidir, xəbər gədir. O neyəcək bu adam? Özünə durur, biz o adamları qınayacaq, xeyr. Para qoyurlar, güc qoyurlar, aşı qoyurlar və təhcə ümid edir olan ki, bir dənə Azərbaycan cümhuriyyətidir, onda da biz nə edirik? Təhcə gəlir, jurnalistlərlə görüşürük. İsveçdə olmaz, Almaniyada olmaz. Azərbaycandadır ki, Reuters, Associated Press, Amerika, Voice of America, ondan BBC, Azərbaycandan eşidir, İsveçdən eşidir bu söhbəti. Tehran rejimində qaynağıcı onlandır, bu səhz heç kənə çıxmaz.